23 iyun 2023-cü il Azərbaycan ordusu əməliyyata başlayır. Hədəf Xankəndidir. Belə bir açıqlama ilə erməni general çıxış eləyib və deməli Ermənistan silahlı qüvvələrinin baş qərargah rəisini keçmiş mavini general mayor Tiran Xaçaturyan bildirib ki, deməli Azərbaycan ordusu Qarabağın dağlıq hissəsində xüsusən Xankəndi və ətrafında əməliyyat keçirəcək. General Şuşanın Azərbaycan silahlı qüvvələri tərəfindən azad edilməsinə də toxunub və onun sözlərinə görə Azərbaycan 2020-ci il noyabrın 8-də şəhərə nəzarəti tam bərpa edib. Şuşaya nəzarəti ayın 8-də itirdi. Amma həmin gün Şuşada bölmələrimiz vardı deyə Xaçaturyan bildirib. Xaçaturyan işğalçı erməni qüvvələrinin son törtöşünürlərinin də həmin gün təmizləndiyini söyləyib. General bundan sonra erməni qüvvələrinə Şuşanı yenidən işğal etməyə cəhd göstərdiklərini qeyd edib. Ayın 8-də Şuşa istiqamətində əməliyyat keçirdik, amma uğursuz alındı. Rusiyanın 44 günlük müharibədə Ermənistan və separatçılara lazımi dəstək vermədiyini deyən baş nazir Nikol Paşinyana cavab verən Xaçaturyan əlavə edib. Qətiyyətlə deyə bilərəm ki, Rusiya tərəfi mümkün olan çərçivədə dəstək verməyə hazır idi. Azərbaycanın Laçın sərhəd buraxılış məntəqəsini bağladığını söyləyən erməni general bu yöndə növbəti addımların olacağını iddia edib. Onun iddiasına görə növbəti addım Xankəndidəki separatçı rejimi bitirmək olacaq. Stat bu, yəni keçid məntəqəsinin bağlanması növbəti addımlara zəmin yaratmağa hazırlıqdır. Bunu açıq şəkildə görmək olar. Xaçaturyan Azərbaycan ordusunun hərəkətə keçəcəyinə inandığını vurğulayıb. Nə edəcəklərini deyə bilmərəm, amma hərbi əməliyyatlar deməli aparılacaq və deməli erməni general bu hərbi əməliyyatlar deyərkən Xankəndi və Xankəndi ətrafında aparılacaq əməliyyatları nəzərdə tutur.